Makyaj masamı təmizləyirdim. İstədim sizlərlə bir yerdə təmizləyim, eyni zamanda biraz söhbət edəyək. Mənə ən çox gələn suallardan birini bu videoda ətraflı şəkildə cavablamaq istəyirəm. Ailə həyatı qurandan bu yana mənə ən çox gələn suallardan biri də məhz qaynananızla yaşayırsınız sualıdır. Bəli, mən 2023-cü ildə ailə qurmuşam və qaynanamla bir yerdə yaşayıram, amma bu müvəqqətidir. İnşallah tez bir zamanda ayrı evə köçəcəyik. Bizim ən böyük xəyalımız həyat evimizin olmaqdır. Yoldaşımla demək olar ki, sıfırdan başlayırıq. Yəni ilk öncə torpaq sahəsi alınmalıdır. Çoxlarınız da bilirsiniz ki, Şəmkirdə torpaq sahəsi həqiqətən də bahadır. Yəni rayonun ərazisində. Sıfırdan başladığımız üçün həm torpaq sahəsi alınmalıdır, ardından isə evi proyekti verilib ev tikilməlidir. Gənc ailə üçün bu həqiqətən də çox çətin bir şeydir. Ona görə də müvəqqəti olaraq kirayədə deyil də qaynanamla bir yerdə yaşamalıyam. Bu mənim üçün çətindirmi desəz, əlbəttə ki, çətin deyil. Qaynanamla çox gözəl yola gedirik. Eyni zamanda mənə çox dəstək olur. Düzdür, hər qaynana elə olmur. Bəzi qaynanalar həqiqətən də gəlinə çox əziyyət verir, amma mənim qaynanam elə deyil. Tamamilə əksinə hər işdə mənə dəstək olur, eyni zamanda köməklik edir. Əlbəttə ki, nə qədər gözəl yola getsək də ayrı ev tamam başqadır. Çünki bizim ailəmiz getdikcə böyüyür. Hələ ki Alisamız var, gələcəkdə başqa uşağımız da inşallah olsa, artıq bu ev bizim üçün çox balacadır. Ona görə də bizə ayrı ev şərtdir. Bir də onu qeyd etmək istəyirəm ki, inşallah öz evimizə çıxanda bu mebelimi Alisaya verəcəm. Həqiqətən də bəyənərək almışdım bu mebel dəstini, hələ də bəyənirəm. Sadəcə düşünürəm ki, artıq mənim yaşıma uyğun deyil, daha gənc birisinə lazımdır. İnşallah təzə evimizə köçəndə niyyət eləmişəm bu mebel dəsti Alisanın olacaq. Bu arada videonun sonuna gəldik. Ümid edirəm ki, izləmək sizin üçün maraqlı oldu. Arada sırada bu tip səmimi videolar çəkməyi düşünürəm. Hələlik çox sağ olun. İzlədiyiniz üçün təşəkkürlər.